Yanvarın 19-undan başlayaraq yağan qar dağlıq bölgəmiz olan Şahbuz rayonunda da intensiv olub. Buna baxmayaraq rayonda hərəkətin intensivliyi və təhlükəsizliyi sahadan heç bir çətinlik yaranmayıb. Rayon sakinlərinin rahat hərəkətini təmin etmək üçün Şahbuz rayon yol təmir istismar idarəsi tərəfindən küçə və prospektlərin, magistral və kənd daxili yolların vaxtında qardan təmizlənməsi üçün xeyli sayda texnika cəlb olunub. Operativ işimiz nəticəsində rayon mərkəzi ilə kəndlər arasındakı əlaqə tez bir zamanda bərpa olunmuş, yollar, qarlar təmizlənmişdir. Xeyli sayda texnika cəlb olunaraq tez bir zaman içində bu işləri həyata keçirmişik. Əlavə olaraq, əvvəlcədən yaradılmış duzluqum ehtiyatı ilə istifadə edərək, buzlanmaya qarşı yollarda duzlama işləri aparılmışdır. Bundan əlavə, bütün yaşayış məntəqələri üzrə canlı qüvvənin də köməklə istifadə olaraq istər piyada səkiləri istədirsə də inzibati binaların həyətləri qardan tez bir zamanda təmizlənmişdir. Qeyd edək ki, təkcə magistral və rayon mərkəzi yolları deyil, ucqar dağ kətlərinə gedən yollarda da müvafiq işlər görülüb. Xüsusən də rayonun turizm cəhətdən əlverişli kətlərindən olan Ağbulaq və Biçənək kətlərinə gedən yollarda xüsusi qarsovran texnikaların köməyi ilə yollar hərəkətə açıq vəziyyətə gətirilib. Çətin relyef şəraitinə baxmayaraq, Batabat yaylağına gedən yolda da qardan təmizləmə işləri aparılıb. Təbii qazın və elektrik enerjisinin verilişində heç bir fasilə yaranmayıb. Sağ olsun bizim rayon yol idarəsinin işçiləri. Həmişə qar yağanda, yəni təmizləyirlər, yolumuz qarlı qalmır. Nəinki bizim yol, bütün kətlərin yolu qarama açıq olur. Yəni, maşınla çox yerə gedirəm, həmişə də nə qədər qar yağsa da belə yollarımız həmişə açıq olur. İndi Batabatdan uzqar yer yoxdur, Jiquli rahat gəlib gedə bilir. Havanın kifayət qədər qarlı və şaxtalı keçməsinə baxmayaraq, Şahbuz rayonunun istənilən yaşayış məntəqəsinə istirahət etmək üçün üst tutan Muxtar Respublika sakinləri, eləcə də qonaqlar rahatlıqla bu planlarını həyata keçirə bilərlər. Çünki görülən işlər nəticəsində rayon ərazisindəki bütün yollarda təhlükəsiz və rahat hərəkət təmin olunub. Orxan Əzimov, Əfruz Seyidova, Uğur Bağırov, xəbərlər.